Take it a minute. Ayaq altında da Red Bull, barda çox ağzına can pul. Nə problem, nə çətinlik, kayfımda ol, bratinlik. Hələ qızlar da gəlirlər, o yetimlər nə bilirlər. Nəyi var, kayıfdayır, biz maşında viski də var. Süz içək asla, asla yolda, özümən bir başa rolda. Qabaq sizin qada solda, yığılır caylı uşaqlar. Yəni hörmətli qoçaqlar, uca dağlar. Şəhərdə var divijeyni, nə polis, nə adilənin. Bizələr fizik, ümənin. Bu restoranlar, səbiyyə, disko, məkanlar, kazinolar ləzzət eləyir. Gəzirik hamısını bir-bir, hərənin yanında bir qız yanan ulduz. Alıram zövq yaşamaqdan, həyat adlanan sınavdan. Səhər eycəm, kayıf ancaq, budur dünya, budur yaşamaq. Avara, bekardır, çox ey, səhər üst-dört saat yuxu. Bəs edir bizlərə qardaş, dururuq yuxudan bir baş. Yenə əyləncə, gəzinti, bu səfər başqa görüntü. Havalar soyuqdur, qışdır, kimə xoşdur. Gedəcək şaxdağa əlbət, bu da bir cür istirahət, əla vəziyyət. Yanımızda qız həmişə, sayıları birdən 15-ə. Şirxan, Şirxan. Ha, bura. Apaş, çıraz yatda birə.